Məlum olduğu kimi 2024-cü il fevralın 7-sində Azərbaycanda növbədən kənar prezident seçkiləri keçiriləcək və biz yenə də ikinci bura komandası olaraq sorğuya çıxmışıq ki, görəsən Azərbaycanda vətəndaşlar prezidentliyə namizədlərdən kimləri tanıyır? Ümumiyyətlə tanıyırlarmı? Bax indi bu sualın cavabını öyrənəcəyik. Getdik. Və siz eşitmisiniz ümumiyyətlə prezidentliyə namizədlərdən kimlərin sağlığı? Cənab Ali Baş Komandan. Mən bir dənə cənab prezidentimizi tanıyıram. Başqa heç kimi qəbul edəmirəm. İlham Əliyev. Başqasını biz qəbul eləmirik. Eşitmisiniz digər namizədlərin adını? Yox, maraqlanmıram. İlham Əliyev ən tanımız odur, sadəcə yalnız odur. Başqa? Heç bir. Siyavuşun istəyərdim o namizədliyini irəli sürsün. Siyavuş Novruzovun? Bəli, bəli. Prezidentə namizədliyini irəli sürməniz. Nəyə görə? Sürsün də. Namizədlərdən? Namizəd heç kim. Necə? Prezidentə namizədlərdən kimləri tanıyırsınız? Heç kim. İlham Əliyev. Başqa? Başqa heç kəs. Maraqlamamısınız? Yox, heç fikrimiz də yoxdur. Bizə prezidentimiz İlham Əliyevdir. Əslində heç kimi tanımıram. Düşünürəm ki, ölkə prezidenti tam olaraq uyğundur. İlham Əliyevdən başqa heç kimi tanımıram. İlham Əliyev. İlham Əliyev. İlham Əliyev. Heç kimi tanımıram. Yəni, çıxmayıb da hələ ki. Çıxıb axı, namizədlər var artıq. Maraqlamamışam, yəni mənim üçün maraqlı deyil. Hələ ki onun yerinə gələcək biri o səslənən namizədlərin içində yoxdur deyə mən də İlham Əliyev verəcəm olsun, belə deyək. İlham Əliyev bilirəm. Başqa? Başqa tanımıram. Araşdırmısınız? Xeyr. İlham Əliyev. Zahid Orucov, İlham Əliyev, bu qədər. Sadəcə İlham Əliyev. Yəni İlham Əliyev tanıyıram deyə. Bir araşdıracaqsınız? Yox, araşdırmayacağam. Birbaşa İlham Əliyevə səs verəcəm. Mehman Hüseynov. Mən çox izlədiyim odur. Prezidentliyə namizədlik verənlərdən. Hə, onları yox, məlumatım yoxdur. Cənab prezidentin özünü. Başqa? Başqa görmürəm. Tanımaq da istəmirəm. Demək olar ki, heç biridir. Demək olar ki də kimləsə var da, yəni. Hə, bəli, onlarını bilirəm, amma adlarını bilmirəm. İlham Əliyev. Şo. Həmin ərəfəyə yaxın yəqin maraqlanaram. Mən namizədlərdən heç kimi tanımıram. Bilirəm ki, mən İlham Əliyevə səs verəcəm. Çünki mənim üçün yek prezident odur. İlham Əliyev tanıyıram. Bir də ki, AK Partinin sədri var idi. Tural Abbas. Aha, Tural Abbas, onu tanıyıram. Çox güman ki, 18 yaşım var, səs verəcəm. Turala səs verərəm. Prezident olaraq bacaramı bilmirəm, amma yəni səsimi ona verəcəm. Tural var idi deyəsən, Tural. İlham Əliyev, digərləri Əli Kərimli falan var idi. Prezidentliyə namizəd hələ ki, heç bir şey, heç bir kəsi, yəni görə bilmirəm belə. Niyə? Çünki bilmirəm, hələ ki elə bir deyək belə bir potensiallı insan görmürəm. Fazıl Mustafa'nı, Qüdrəti, ondan sonra Razı Nurullah Həsənli, bunların hamısını. İlham Əliyev, Qüdrət Həsənquliyev səhv eləmirəm, səviyyəri. Digərə tanımıram. Sonra kim verib? Fazıl Mustafa. İlham Əliyev, təkik.